Mədəniyyətə aşılınlar rəhmət eləsin. Yazır kəsirdik yanvarı, gəldi may ayı. Çəmənlə bax, bax, yazına bax, bax. Gülü bənövşəsi, sarı nərgizi, asan dayan başdan ağzına bax, bax. Hoşamazdı. Pəhrəz külüç çaldı, şirin nə yazdı? Keç qoza tərtər qorma dayazdı, ördəyinə bax, bax, of, qazına bax, bax. Abələ hidayət yaşının oxu. Ey, aman ayıdələ, kəsirdin yarı, ağbababa şəhirdəydi. Allah göy sənin balığı deyil, belə şəfəzin qarı. Şəmşirin döşündən of, sazına bax, bax, ayar, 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 öləm neydi? Hidayət, yaşını kəsirdin yarı. Ağbaba başəyir, mürova sarı.